Bugünkü gün şəhidimiz, qəhrəmanımız, gizirimiz Ramin Hüseynovun mövududur. Bəli, əlbəttə gələn bütün bu şəhidi bugünkü gün, yəni gəlib onu ziyaret edirəm, bütün hər kəsə öz dərminatlarımı bildirirəm və təşəkkürümü bildirirəm inşallah. Çünki vətənpərvər insanlar bugünkü gün şəhidləri ziyaret etməkdə hər zaman öndə olurlar. Bəli, bugünkü gün bura gələn bütün bu işçilərin hər birinə və təşəkkürümü minnətdarlığımı bildirirəm. Bu günlər bizə icra hakimiyyətində nümayəndəmiz də var, yerli icra nümayəndəsinin nümayəndəmiz var, dini xadimlərimiz var burada. Yəni hər biri yaxınlar, şəhid ailələri var, şəhid ataları, anaları var. Yəni lazım insanlar, vətənpərvər insanlar hər biri yəni şəhidin mövudu gündə yəni ziyaret etmək üzərinə borc verirlər. Bəli, vətən üçün hər bir kəsin borcu var. Yəni əslində vətənpərvər insan kimin nasıl olmayaq, hansı bir şəhid nasıl olmayaraq sir harda olur olsun, gedib onu ziyaret edə bilir. Bəli, vətən üçün nə etmişəm mən? Bunu hər zaman hər bir vətəndaş özünə sual verməlidir. Vətən üçün nə etmişəm? Vətənə nə etmək lazımdır? Bəli. Bəlkə də borcundan çıxmadım vətən. Ömür bahar deyil. Bir də qayıtsın. Ölsəm də qoynunda qoy ölüm ki mən çürüyüm. Bir oğuz torpağım bastım. Deyən bütün bu şəhidlərimiz, ümumi şəhidlərimiz. İndiyə kimi bizim bir 30 min şəhidimiz var. 30 ildə. Onların hər birinin ruhu şad olsun inşallah. Yəni onlar öz canlarını, qanlarını sipər edərək, vəhş düşməni məhv edərək torpaqlarımızı azad etdilər. Siz birinci Qarabağ, siz ikinci Qarabağ, hər biri. Yəni hər zaman öz təcrübədə sıçradığımı deyirəm ki, yəni o birinci Qarabağ döyüşləri olmasaydı, bəlkə də indiki bu ikinci Qarabağ vətən müharibəsindəki o bizim o şəhidlərimizdə onların hesabına yəni torpaqları azad edə bildilər. Və bütün bu şəhidlərimiz öz qəhrəmanlığı ilə, öz fədakarlığı ilə özləri özlərə bədəşdirdilər. Çünki onlar şəhadətə ucaldılar və böyük bir zirvədə oldular. Hər birinin ruhu şad olsun inşallah şəhidlərimizin. Mən hər zaman yəni arzu edərdim ki, bizim bu şəhidlərimizin mövrudu istəyir o il dönümləri belə bir təmtəraqlı yerdə keçirilsin. Yəni görüntülü bir yerdə keçirilsin. Çünki o qısa yerlərdə, bazı yerdə keçirilmək o düzgün deyil. Çünki şəhid üçün o hər şey təmiz olmalıdır. Hər şey tərtəmiz olmalıdır ki, orada şəhidin ağı o mövzudur. Şəhid dünyaya gəlib sədim, Allah talı onu göndəriyib, o gəlib bir topaq azı etməz üçün. O üçün gəlib şəhidlərimiz, bəli. Bugünkü gün o, mənim də oğlum olmaya baxmayaraq, mən onların bu dünyaya gəlməsi, gəlib bu vətənin topaq azı etməsi mənim üçün böyük bir möcüzədir. Mən fikirləşirəm, mən nə etmişəm şəhidim üçün, öz oğlum üçün, yəni bu şəhidlər üçün. Yəni özüm hər bir sual verirəm ona mən, inşallah. Gələn bütün bu tədbir sahəni bir daha öz minnətlərimi bildirirəm. Çox sağ olun ki, bugün gəlmişsiniz, bizim bu şəhidimizi ziyarət edirsiniz, mövududur inşallah. Allah bu restoran yiyəsindən də, Firuzə restoran yiyəsindən də Allah razı olsun ki, o bizə belə bir şərait yaratdı, Allah kömək olsun ki, yəni bütün bu insanları biz bugünkü restorana cəm edə bildik. Bir daha çox sağ olun, minnətdaram, təşəkkür edirəm, çox sağ olun. Xoş gəlmişsən deyirəm, yəni ki, Raminin mövluduna. Yaşasaydı 30 yaşı tamam olardı, həndi yaşayır, ancaq canlı-canlı bizim yanımızda olardı. Mən belə təsəvvür eləmirdim ki, ancaq Ramini böyüdüb evləndirmək istəyirdim. Yəni, balaca vaxtından çox vətənpərvər uşaq idi. Çünki o 8 yaşında test vermişdi də, şəkli var idi ondan. Çox ürəyim uşaq idi, çox, nə bilim, vətənpərvər oğlu idi, ana-bacı qədri bilən idi. Nə bilim, evimin yaraşıqlı balası idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onun nə qədər danışsam azdır. Danışdıqca elə qutarmaz. Ölə nə qədər danışsam qutarmaz. Allah bütün analara, atalara səbir versin mənim içində. Məkanı hamısı bir düşəndir.